Evdə həmişə bacılar toxuyardı. Mənim də onda 11 yaşım vardı. Mən həmişə düşünərdim, görəsən mən bu vəziyyətdən gələcəkdə necə qazanaram, e, yəni necə çörəy pulumu qazanaram, necə dolanaram. Həmişə bu düşüncələr məni çox narahat elirdi. Necə oldu fikirləşdim ki, ağlıma gəldi, mən bu, bəlkə bunu öyrənəm, bəlkə elə bir vaxt gəldi ki, mən əl işlərimdən bir şey toxuyub sata bildim. Validimin, atamın narahat olmaması üçün Düzdür, onun məndən elə narahat olmağı, bir yerə çıxmağımdan narahat olmağı məni daha çox həyatdan küstürürdü. Siz təsəvvür eləyin ki, işıqlı dünyanı qaranlıq görən bir insanı cəmiyyət içə çıxmağından kimsə narahat olsa, bu əlil bir insan üçün nə deməkdir? Əslində bu qaranlıq dünyada yaşamaq məni o qədər narahat etmərdi. Valide님in mənim cəmiyyətə çıxmağımdan narahat olmağı məni o qədər həyatdan küstürürdü. Hətta Paltarsız bir adamın qaçıb gizləndiyi kimi, yanımdan bir insan keçəndə elə qaçıb gizlənirdim. Hətta həyecandan udqunurdum ki, a, bu insan məni gördü, yanımdan keçə məni gördü. Hətta utandığımdan e, yanımdan keçən insana salam verməyi belə unudurdum. Sonra bir qədər fikirləşdim ki, bunlar düzgün eləmir. Yəni mən bu həyatda yaşayıramsa, mən kimdənənsə qaçıb gizlənəsəm, artıq məni ruhi problemli xəstə bilərlər. Yəni mən cəmiyyət başa düşə bilməz də. Düşündüm, hər şeyi tamam dəyişdim. Çalışdım ki, həyatla mübarizə aparım. Yəni mən artıq nə qədər qaçıb-gözlələnsəm, haqqımda yanlış düşünərlər. Ona görə fiziki e, cəhətdən mə, yeni məhdud olan hər bir insandan bir xahişim var ki, bir istəyim var ki, yəni o fiziki cəhətdən problemi özlərinə böyük əngəl saymasınlar. Ən böyük vəzifəçilik odur ki, İnsan gözü açıq vicdanı kör ola. Yanlış düşünmürəm. Çünki mən bəzən vağonda, e, şey qatarda oturub toxuyanda, əl işlərimi ictimai yerdə deyənə alverim gətsin. Özüm eskimə demirəm. İstəyən özü gəlir, yaxınlaşır, bayaq siz gördüyünüz kimi maraqlanır, qiyməti soruşur, alanda can sağ olsun, almayanda.